Karbohidratlar enerjisi üçün çox vacibdir. Lakin bütün karbohidratlar arıqlamağa kömək etmir. Bəzi karbohidrat tərkibli qidalar var ki, onlar çəki atmağa mane olur. Lentaz xəbər verir ki, bütün taxıl qidalarında, meyvələrdə və tərəvəzlərdə olan kompleks karbohidratlar qida və sabit enerji təmin edir. Digər tərəfdən, şəkərli qəlyanaltılar və işlənmiş qidalarda olan təmizlənmiş və ya sadə karbohidratlar qan şəkəri səviyyələrində sürətli sıçrayışlara səbəb olaraq kilo verməyə mane olur. Bu qidalarda lif və qida maddələri yoxdur. Bu da qan şəkərinin artmasına, acalığın artmasına və həddindən artıq yeməyə səbəb olur. Üstəlik onların kalorisi yüksəkdir, lakin sizə toxluq hissi vermir. Həkimlər çəkiyi nəzarət üçün qəhvəyi düyü, meyvələr, tərəvəzlər, paxlalar, qoz, fındıq və toxum kimi bütün qidaları seçməyi tövsiyə edir. Bütün taxıllar daha çox lif ehtiva edir. Sizi daha uzun müddət tox saxlayır. Lobiya və qoz fındıqsa iştahınızı idarə etmək üçün protein və sağlam yağlardan ibarətdir. Belə sağlam karbohidrat seçimləri yalnız arıqlamağa kömək etmir, həm də tərkibindəki qida maddələrinə görə ümumi sağlamlığınızı yaxşılaşdırır.